Əsvər kənd sakini. Bu kanal Hac VM kanal deyilən kanaldır. Kətdə cəmaat su tapa bilmir. Bu qədər su heç bir əsası olmadan hamara gedir. Ancaq balıq gölü. Keçmiş Mədəniyyət Naziri Əbülfəz Qarayevin yeznəsi var Şəhriyar. Onun balıq gölünə gedir. Bu qədər haqq su var. Cəmaat kətdə bir qaşıq su tapa bilmir. Burada olan suya bax. Belə şey olar. Yuxarı idarə orqanlarından müraciət edirik. Bu qədər haqsızlıq olmaz. Kətdə bir qaşıq su yoxdur. Malın, heyvan, cəmaat içməyə.